Baxsoz görəz Kərbəla səhnəsində İmam Hüseyn əleyhissəlamın dilindən nələr deyilib evlatları için. Birinci oğlu Ələkbər idi, Ələsqər idi, qardaşı Əbəlfəz ağa idi. Bu da var idi ki, orada onun oğulları, əzizləri, yaxınları ki, onu görürsən ki, məsələn, bəzən də deyir ki, kül olsun dünyanın başına səhvdən sonra. Çünki məsum qanı tökülür ki. Mən də o ölüdüyə gedib çıxmayacağım. Biz ardıcıllarıq indi, deyir ki, şəhidlərimiz həmişə dua edirik ki, onların cərgəsində, onların yanında olsunlar. Allah onlardan bu məqamı götürməsin. Vətəndir, ondan sonra boyunlarda haqdır. Hamılıqla da olmasa, görürsən, bəzən beşi vuruşur, beşi boyun qaçırdı, bu belə olmalıdır. İnşallah ki, qardaşımız bir dənə fon ver oradan, nadir. Bir şeir var inşallah, bir neçə şey deyəcəm sizlər üçün. Xahiş edirəm, sakit olun. Biraz xod ver, ortabaq olsun. Məni tərk edib geçsən də bil, qəlbimdə həsrətin qaldı. Məni tərk edib geçsən də bil, qəlbimdə həsrətin qaldı. Baxdıqca sənsiz keçən günlərimə, ürəyimdə dərdin, müsibətin qaldı. Nə deyim sənə aparan yollardan ki, səni qaytarmalı. Arxanca baxan gözlərimdə kədərin, möhnətin qaldı. Arzularınla bərabər yandım ateşlərdə. Hər gün səni düşündükcə xəyalımda xoş surətin qaldı. Gedişinlə evimin, ömrümün nurun apardın. Çırağı sönmüş evimdə bir ki zülmətin qaldı. Dəryada boğulan biriyəm, yox ümid qurtulmağa. Batdıqca, boğulduqca səni çağırdım. Könlümdə hələ də məhəbbətin qaldı. Gedişinlə bəs bizi kimə tapşırdın? Axı sənin dünyada iki nəfər yaşlı əmanətin qaldı. Sənsiz çox ağır keçən gecələrim var. Bu qaranlıqlar içə sısıldayan qəlbimdə məşəqqətin qaldı. Sənin bu qəhrəman hekayən məni əzib üstümdən keçdi. Qadın yazıldı tarixlərə, dünyada yalnız cəsarətin qaldı. Vətən oğlu, kim sənin tək bu xalq üçün canından keçər? Hər yerdə hünərindən danışanlar, yaddaşlarda qeyrətin qaldı. Dünyaya bir kasıb oğlu kimi gəldin, şah kimi getdin. Bu cahan içrə xəlqimə yadigar sədaqətin qaldı. Sənin qəhrəmanlıq evimə bir ömürlük matəm gətirdi. Sənsiz ey şahım, evimdə firqətin qaldı. İhsan etdiyin fəqirlər mənə qəmgin baxar. Ölümün onları da məyus elədi. Xəyallarında səxavətin qaldı. Şəhadətinlə adımızı əbədiləşdirdin, ey qəhrəman. Isınmış boynumda ömürlük minnətin qaldı. Əhməd, yad elə Şahi Kərbəla bəzmin. De ki, Yasin, səndən sonra dünyada hörmətin, izzətin qaldı. Tökülən qanın ki var, fəxri Kərbəladır. Sən şəhidlər seyyidisən, fəratın üstündə sinətin qaldı. Allah şəhidlərimizə rəhmət eləsin. Bir şeirimiz de var inşallah, icazı versiniz. Kısa da onu diyelim.